Hər kəsi salamlayıram. Mən də xoş gəlmişəm, siz də xoş gəlmişsiniz. Təşkilatçılara böyük təşəkkürümü bildirirəm. Bu qədər faydalı layihənin ərsəyə gətirdiklərinə görə. Çoxlarınız simaları mənə tanışdır. Yenidən sizi görməyə şadım. Birinci sualım odur ki, necədir bəyənirsiniz Biznes Akademiyasını? İnşallah qarşıda da sizi daha da maraqlı seminar, leksiyalar gözləyir, treninqlər gözləyir və çalışın, maksimum faydalanın, suallarınızı verin və prezenterlərdən nə qədər müəyyən, nə qədər mümkündür faydalanın. Çoxlarınızla tanış olsam belə, bəzilərinizi yeni gördüyümə görə özüm haqqında qısaca məlumat vermək istəyirəm. Bugünkü mövzumuz strateji menecmentdir. Və mən Elvin Mürsalov, BP şirkətinin nümayəndəsi, işçisi, bu seminarı aparacağım. Özüm haqqında məlumat, hal-hazırda BP şirkətində kontraktlar və təchizat bölməsində biznes analitik vəzifəsində çalışıram. Bundan əvvəl BP şirkətində yay təcrübəsində olmuşam, həmçinin PricewaterhouseCoopers audit şirkətində işləmişəm. Business Case Competition 2012-də trainer kimi çalışmışam və Area of Expertise, yəni ixtisaslaşdığım sahələr əsasən International Business, Supply Chain Management və Business Analytics, yəni biznes analizlərinin aparılmasıdır. Başlamazdan öncə istəyərdim sizləri tanıyım, yəni ehtiyac yoxdur hər kəs bir-bir özünü təqdim eləsin. Sadəcə mən sahələrinizi bilmək istəyirəm. Hansı sahələrdə daha çox tələbələr oxuyurlar. Birinci xahiş eləyərdim. Accounting və Finance üzrə oxuyanlar əlini qaldırsın. Maşallah. Beynəlxalq münasibətlər, beynəlxalq iqtisadi münasibətlər, beynəlxalq biznes, marketing, management, marketing management, daha sonra bizdə nə var? Bizdə başqa hansı sahələrdən uşaqlar var? Sosial sahələr, yaxud texniki? Dövlət tənzimlənməsi. Okey. Auditoriya kifayət qədər balanslaşdırılıb. Marketing management sahəsi üzrə insanlar azdır. Amma düşünürəm ki, bir tərəfdən də bu yaxşıdır ki, digər sahələr üzrə oxuyan insanlar da strateji menecment üzrə biliklərini genişləndirərlər və əgər gələn mövsümdə Business Case Competition-da iştirak eləmək istəsəz, daha da hazırlıqlı qatıla bilərsiniz bu competition-a. Biz strateji menecment haqqında hansısa bir kurs, hansısa bir dərs universitetdə götürən var burada? Neçə nəfərdir? Game Theory keçmiş amma nə keçmiş? Game Theory, aha. 2 nəfər cəmi, 3 nəfər, 4 nəfər. Game Theory biraz fərqlidir. 3 nəfər də sırf strateji menecment üzrə kurs götürüb. Bu da yaxşıdır ki, yəni insanlar üçün o qədər də təkrarçılıq olmayacaq bu kurs. Bu gün nə öyrənəcəyi? Bu slaytda məlumat var, amma mən istərdim sizdən nə öyrənmək istədiyinizi soruşum və sonra görək ki, bizim fikirlərimiz nə dərəcədə üst-üstə düşür. Okey. Nə öyrənmək istəyirsiniz? Burada hər şey yoxdur, yəni oradakı highlightlardır. Anladığım qədər ümumi strateji menecment haqqında hər şey. Strateji menecment çox böyük bir kurs olduğuna görə onu 1 saat, 2 saat, 3 saatda hamısını tam keçmək çətin olur. Amma mən maksimum sizin real praktikada, yəni istifadə edə biləcəyiniz tulları burada təqdim eləyəcəm və onlarla siz biznes analizləri, strateji analizləri aparmağa daha da qabiliyyətli və uğurlu olasınız. Bugün biz əsasən
Strateji menecment prosesi barədə bir slaytlar ingilis dilindədir. O öz, yəni bu bilərəkdən elədir ki, çünki siz sabah analizlər aparanda terminlər çox hamısı ingilis dilində olacaqdır. Strateji menecment prosesi haqqında ümumi məlumat veriləcəkdir. Strateji menecment prosesində istifadə olunan vasitələr haqqında məlumat veriləcəkdir. Bəzilərinin orada nümunələri verilib, SWOT analiz, Porter's Five Forces və s. və onların praktiki tətbiqi olacaqdır. Yəni, təkcə nəzəriyyə yox, həm də praktiki tətbiqi və analizlər. Daha sonra bizdə management, strateji level-lar, yəni səviyyələr müzakirə olunacaq, management, leadership müqayisəsi veriləcək və summary, yekun. İndi kursun gedişatında görəsiniz bəlkə də. Bəzi məqamları cover eləyəmiz. Okey, strategic management. Strateji management deyəndə istəyirəm daha da aktiv olasınız və maksimum faydalanasınız. Strateji management deyəndə sizin ağlınıza ilk öncə nə gəlir? 5 illik plan. İdarə etmə, uzun müddətli, 5 illik, aha, idarə etmə. Və sizin cavablarınız doğrudur, yəni onları birləşdirsək, strateji menecment deyərkən biz uzun müddətdə şirkətin faydalanacağı qərarlar toplusu, verilən qərarlar toplusu nəzərdə tutulur və bu və qərarların həyata keçirilməsi üzrə mərhələlər. Yəni, adından da məlum olduğu kimi strateji menecmenti, yəni uzun müddətdə fokus olunmuş bir idarəçilik mexanizmidir. Və bəziləri isə bunu uğurun düsturu, uğurun formulası adlandırırlar. Bir dənə nəzəriyyə var, Kanoe Siri adlandırılır. Və məhz strateji menecment kontekstində bu Siri nəzərdən keçirilir. Sizcə məntiqlə düşünsək, Kanoe və strateji menecment hansı bir əlaqəni Bəli, buyurun, axırıncı komment alaq. Tamamilə doğrudur və siz Elşad da qeyd elədi. Kanoe böyük olduğundan bəzi korporasiyalar da böyükdür və onları idarə eləmək üçün hər bir kəsin öz rolunu lazım dərəcədə yerinə yetirmək və Kanoe sürənlər də ki, öz rollarını o birisi team memberlərlə birlikdə sinxron olaraq həyata keçirilməlidir ki, final success-də, yəni uğura nail olsun. Və ona görə də korporasiyaları, böyük korporasiyaları Kanoe Siri adlandırılan bir nəzəriyyə ilə gözdən keçirdirlər. Strategiyalara keçməzdən əvvəl onu qeyd eləmək lazımdır ki, strategiyalar qurularkən şirkətin stakeholderları, maraqdarları nəzərə alınmalıdır. Şirkətin stakeholderları isə onun həm external, yəni xarici, həm internal stakeholderları, maraqdarları nəzərdə tutulur. Internal, yəni şirkətin öz işçiləri, öz işlədiyi şirkət, öz yəni çalışdığı əməkdaşları. External isə şirkətin bazarda əməkdaşlıq etdiyi şirkətlər, dövlət, şirkətdə maraqlı olan insanlar, vergilər, vergilər nazirliyi və s. Və strategiyalar qurularkən bütün maraqdarların marağı maksimum dərəcədə nəzərə alınmalıdır ki, strategi uğurlu olsun. Əgər nəsə sualınız olursa, xahiş edirəm, dərhal əlinizi qaldırın, yəni sualı verin, çəkinməyin. Strateji menecment prosesi bəzi mənbələrdə müxtəlif cür bu izah olunur və mən çalışdım ki, ən asan formada sizə çatdırım bunu. Strateji menecment prosesi birinci addımda şirkətin hazırki məqsədini, missiyasını, visionını və korporativ strategiyalarını, məqsədlərini
gözdən keçirib onların müəyyənləşdirilməsi ilə başlayır. İkinci mərhələdə bu SWOT analiz deyilən bir məqam var. Şirkətin güclü və zəif tərəflərini daxildən və onun xarici bazarda imkan və təhlükələrini, onun üçün olan təhlükələri nəzərdən keçirir. Bu ikinci etapdır. Üçüncü etapda ikinci etap böyük etap olduğuna görə bölünür 4 yerə. Yəni dediyim kimi SWOT strengths, weaknesses, opportunities and threats. Bu 4 hərf, 4 söz ingilis dilinə tərcümədə onların baş hərfləri akronim yaradır. Və 6-cı step belə baxsaq, belə də 3-cü strategiyaların bunun əsasında formalaşdırılması, strategiyaların yerinə yetirilməsi və strategiyaların progresini nəzərə alaraq onların qiymətləndirilməsi. Çox sadə bir sxemdir. Yəni strateji menecment deyərkən sizin fikrinizdə ilk öncə nə olmalıdır? Deməli, gəlin yoxlayaq. İlk öncə biz missiyamızı təyin eləməliyik, yoxsa SWOT analizi eləməliyik? Missiya ilə vision deyən bir mission and vision. Bunlar fərqlidir, yoxsa eyni şeylər? Aha, biz bunları da indi cover eləyəcəyik. Bəs obyektivlər, yəni objectives, məqsədlər. Məqsədlər mission və vision-dan daha mı vacibdir, daha mı genişdir? Okey. Bəs SWOT analizi nə üçün aparırıq? Bəli, strategiyanın düzgün qurulması üçün ilk öncə şirkətin hansı vəziyyətdə olduğunu, hansı güclü, zəif tərəflərini və hansı bazarda hansı imkanlarının və onu qarşılayacaq təhlükələrin müəyyənləşdirilməsidir. Güclü, zəif tərəflər internal, yəni daxili nəzərdən keçirilir. Opportunity threats isə external, xarici. Sual var burada, bu slayt. Bəli, buyurun. Şirkət qurularkən siz bazarın analizini apara bilərsiniz ki, bu şirkət bu bazara... Şirkət qurulandan sonra şirkətin müəyyən bir proqresi olur. Yəni, proqresi review eləmək üçün. Əgər siz strategiyanı dəyişirsinizsə, strategiyanı dəyişən ki, nəzərə alınmalıdır. Yəni, SWOT analiz təkcə bu... Təkcə güclü və zəif tərəfləri müəyyənləşdirilməsi ilə bitmir. Yəni, siz ondan nəticə çıxartmalısınız və istənilən bir analizdə, əgər siz nəticə çıxartmırsınızsa, sizin analizləriniz yəni, havayıdır, yəni, yararsızdır. Yəni, nəyə görə? Çünki siz strengths, weaknesses, opportunities and threats müəyyənləşdirəndən sonra ümumi bir iki cümlənin onun nəticəsini çıxardıb, onun əsasında qərar verməlisiniz. Əgər siz o nəticəni çıxartmırsınızsa, sizin analizləriniz, yəni, tamamlanmamışdı, belə deyək. İndi biz onun praktiki nəzərdən keçirəcək, inşallah. Başqa bir mənbələrdə, yəni strateji management prosesi geniş çapda daha da iki yerə bölünür. Strategic formulation and strategy implementation. Yəni, strategiyanın formalaşdırılması və implementasiyası. Deməli, ilk öncə biz qeyd elədik ki, şirkət öz mission, vision və objektivlərini, yəni öz məqsədlərini və planlarını müəyyənləşdirməlidir. Mission. Mission necə olmalıdır? Mission şirkətin məqsədini əks elətdirməlidir. Şirkətin məqsədini əks elətdirməlidir və 3-5 illik, yəni uzun müddətli olmadan short və midterm nəzərdə alınmalıdır. 30-35 sözlə ifadə oluna bilər və şirkətin fərqli cəhətlərini özündə əks elətdirməlidir. Yəni, bir sözlə şirkətin məqsədi və şirkətin bu məqsəd uğrunda fərqli cəhətləri. Misal üçün, diqqət yetirin, xahiş edin, bizdə indi exercise olacaqdır mission haqqında.
Deməli, mission nəyi nəzər almalıdır? Mission yenə də stakeholderları, employees, cəmiyyət, community, shareholderları, səhmdarları, customerları, yəni alıcıları və supplierləri, yəni təchizatçıları nəzər almalıdır. Və məcbur deyil, yəni 100% hamısından bağlı olsun, amma maksimum dərəcədə missiondə bunlarla olan münasibətlər nəzərə alınmalıdır. Və mission nümunələri var burada. Deməli, biz işləyirik ki, insanların öz potensiallarını realizə etməyə kömək eləyək. Microsoft şirkətinin missionidir. İkinci mission isə Ford şirkətindəndir. Deməli, biz böyük, qlobal bir ailəyik və insanlara mobility, yəni hərəkətlilik gətirmək üçün çalışırıq. Belə bir tərcüməsi var bunun. Yəni, biraz abstrakt da görünsə, amma mənaca şirkətlərin məqsədini bildirir. Yəni, Ford şirkətində insanlara mobillik gətirmək, yəni onları transport vasitələri ilə təmin eləmək. Microsoft şirkətində isə insanların öz potensiallarını kompüterlər vasitəsilə daha da genişləndirmək və realizasiya etməkdir. Mission haqqında exercise. İndi dedik ki, mission 30-35 söz maksimum olmalıdır və təşkilatın hazırki məqsədini ifadə eləməlidir. Təsəvvür edin ki, siz Amerika Məzunlar Birliyi kimi, bir təşkilatın rəhbərisiniz və siz təşkilatın missionını müəyyənləşdirməlisiniz. Sizcə təşkilatın missionı necə olmalıdır? Nümunə, yəni ən yaxşı görə kim bu nümunə verə bilər? Yaratmaq. Şəbəkəsini yaratmaq. Başqa variantda? Azərbaycan təhsilinə töhfə vermək. Yaxşı, sonra? Okey. Yəni, onu deyim ki, çox dəqiq fikirləriniz var, yəni, mişinlə bağlı. Bir neçədən fikir ala bilərik, sonra... Okey, deməli, düz qeyd olundu ki, Amerika Məzunlar Birliyi yəni bir təşkilat olaraq məzunların şəbəkəsinin yaradılması və genişləndirilməsi və bu purpose-dir, məqsəddir. Təhsilə öz töhfəsini verməsi, bu da məqsəddir. Və başqa nəsə qeyd olundu burada, üçüncü variant. Amerika təcrübəsi, təhsil təcrübəsində yaranmaq. Bu da məqsəddir və yaxşı olardı ki, bu üç məqsədi bir mission-də birləşdirərək, yəni mission nə qədər geniş, amma limit çərçivəsində olsa, o qədər də yaxşıdır ki, fikri insanlara çatdırmaq baxımından. Okey, bəs təsəvvür edin ki, siz pizza təchiz edən bir şirkətsiniz. Onda sizin missioniniz nə olardı? Ən tez pizza. Bəzi fikirlər, məsəl üçün, ən tez çatdırılma, bu daha çox vision ola bilər, yəni ki, sizin ideal bir şirkət, ən tez pizza çatdıran bir şirkət. Mission, yəni məqsəd kimi insanların o vision-dır daha çox. Mənə çatdırılmaq görə, mission-də mütləq insanlar, yəni, düz... Deməli, əsas fikir ondadır ki, Nərgiz düz qeyd elədi. İnsan faktoru bir çox şirkətlər nəzərə alır və daha uğurlu olur missionlarında. Çünki əsas onlar servis göstərir və insanlar üçün bu servisi göstərir.
Belə bir ola bilərdi variant insanların Amerika düşüncəsində yanaşsa insanların ac qalmaması üçün pizza çatdırılması yaxud belə, yəni məcbur deyil strict bir şey olsun, amma şirkətin hazırki məqsədi və siz dediyiniz daha məqamlar isə daha çox vizyona əlavə eləmək olar. Və axırıncı qeyri-adi bir şirkət götürək. Siz fermerlərə onların təsərrüfatı üçün deməli mineral kübrə çatdırırsınız, maddələr çatdırırsınız. Sizin missionınız nə olardı? Daha təbii məhsulları təmin etmək, sonra yəni belə suallara hazırlıqlı olun, sabahlarım standart sual olmaya bilər ki, yəni Ford korporasiyası mission nədir? Yəni siz öz biznesinizi belə yaratsanız, hansı bir intervyuda sizdən soruşula bilər ki, yəni belə bir extra ordinary, yəni qeyri-adi bir şirkət, şirkətin menecer olsaydınız, mission nə olardı? Və mission-da siz çalışmalısınız ki, orada qeyd olunan kimi sizin üstün tərəfləriniz də yəni orada nəzərə alınsın. Hazır ki, üstün tərəfləriniz, yəni məsəl üçün təbii sözü qeyd olundu. Təbii yəni insanların təbii resurslarla təchiz olunmasın. Sual var burada bu slayda aid. Vision necə? Yox. Slogan tez-tez dəyişə bilər birincisi. Slogan daha çox şirkətin reklam cəhətdən, şirkətin populyarlığı cəhətdən, amma vision yəni uzun müddətli olur, uzun müddətli bir şeydir. Məsəl üçün Coca-Cola şirkəti bir neçə dəfə sloganını dəyişir, yəni tez-tez dəyişir. O deməkdir ki, onlar vision-ını dəyişirlər. Vision not optional, yəni seçim, siz fikirləşməməlisiniz ki, bizim vision-ımız olsun olmasın. Vision mütləq olmalıdır. Vision olmalıdır və vision uzun müddətli olmalıdır. Vision mission-dan fərqli olaraq şirkətin uzun müddətli olan məqsəd, perspektivlərini və fərqliliyini çatdırılmalıdır və şirkətin uzun müddətdəki məqsədini və məqamını əks etdirməlidir və uzun müddətdə siz kim olmaq istəyirsiniz? Yəni, sizin şirkət uzun müddətdən bazarda nə bir formalı bir şirkət olmalıdır. Future state, yəni ki, söz burada belədir. Daha çox inspiring olmalıdır, insanları cəlb eləyən olmalıdır, motivasiya eləyən olmalıdır və insanların fikrini, diqqətini cəlb eləyən olmalıdır. Deməli, vision-ın nümunələri. To fill the earth with the light and warmth of hospitality. Yer kürəsini işıq və qonaqpərvərlik istisi ilə doldurmaq, yəni yaymaq bu mənada tərcümə olunur. Sizcə bu hansı şirkətin vizyonudur? Qonaqpərvərlik. Düzgün hansı otel ola bilər? Okey. Bəli, bu Hiltondur. Tamamilə doğrudur. Çox təəssüf, hədiyəm yoxdur, amma sizi dəyərləndirirəm cavabınızı. Deməli, növbəti vision. Bu, biraz genişdir, amma mənalıdır. Daha diqqətli olsanız, bunu da taparsınız. Yəni, to help consumers, athletes and artists, paint partners, employees və s. Yəni, insanlara, onların yüksək məqamlara nail olması, yüksək hündürlüklərə. Yüksək hündürlük. Bəli, formulovkasını verən, yəni insanların daha da yüksək yüksəkliklərə nail olması üçün onlar çalışırlar və öz fikirləşirlər ki, hansısa bir arzuları var, onlar reallaşmaya bilər, onların reallaşdırmasında kömək olurlar. Bu yəni sport baxımlı bir şirkətdir. Yox. Yox, Nike, Adidas. Yox, Puma da deyil. Düzdür.
Reebok şirkəti. Deməli, bəli, və siz düz tapdınız, burada da düz tapdınız. You're very smart. Okay. Növbəti, burada sual var bu slaytda, vision-la bağlı. Buyurun. O daha çox sloqandır. Bir slogan daha qısa olur və vision uzun müddətlidir. Slogan tez-tez dəyişə bilər. Slogan hər şeyi özündə əks elətdirmir. Yəni future state belə bir şey var. Future state tutalım Mercedes-in future state, yəni hansısa daha çox kampaniya nöqteyi nəzərindən bu kampaniya gələcəkdə hansı bir məqamda olmaq istəyir. Slogan isə insanlar üçün hansı üstünlüklərdir, məsəl üçün siz dediyiniz kimi deməli ən sürətli və yaxud heç nə yox. The best or nothing. Okay. Yəni ən yaxşı yaxud heç nə. Deməli insanların da visionları olur, təkcə şirkətlərin visionları olmur və bu 4 yerə bölünən kateqoriyada insanların da visionlar üzrə Maxwell tərəfindən ayrılmasıdır. Yəni insanlar var wanderers. Yəni onlar təəccüb edən insanlardır. Hansılar ki hər şeyi yəni təəccüblə yanaşırlar və sanki heç vaxt yəni belə bir şeylər belə bir necə deyim mümkün deyil və görülməyən bir şeydir. Bəziləri followerlərdir, yəni davamçılardır. Nəyinsə onların öz fikirlərindən daha çox, kimlərinsə başqalarının fikri daha önəmlidir və onların fikrinə follow eləyirlər, davam eləyirlər onların fikri ilə. Bəzi insanlar achieverlardır. Onlar nail olurlar, onlar özləri nail olurlar öz visionları ilə. Və bəzi insanlar liderlərdir. Onların fərqli cəhəti ondadır ki, onlar pursue, yəni onu inkişaf elətdirlər və onlar başqalarına da bunu görməyə kömək edirlər və bunu nail olmağa kömək edirlər. Yəni liderin əsas fərqli xüsusiyyəti isə burdadır. Və biz növbəti slaytların birində menecerlər və liderlər arasında da fərqə nəzər yetirəcək. Çox maraqlı bir müqayisədir. Deməli, sizcə, siz özünüzü hansı kateqoriyada görürsünüz? Birinci, əllərini qaldırsınlar, təəccüb eləyən insanlar. Heç kim təəccüb eləmir. Ya, ümumi də belə, yəni, belə testlərdə, psixoloji və testlərdə çox fikirləşməyə ehtiyac yoxdur. Yəni, sizin ilk ağlınıza nə gəlirsə, yəni, sizin o reallığı əks elətdirir. Wanderer-lar, yəni, təəccüb eləyənlər. 3-4 nəfər. Followerlər. Bir nəfər. İndi çox adam oturub, qaldırır mənim, yoxsa qaldırmır mənim. Çəkinmək lazım deyil, yəni sizin bu... Hı-hı. Tam biri yox. Yo, yəni razıyam sizinlə, tamamilə doğrudur. Yəni, insan amma hansısa bir faizlə, yəni tutalım 51-49 faizlə, hansısa bir hissədə sizdə o kateqoriyadan biri üstünlük təşkil edə bilər və sizə indi hal-hazırda çətin ola bilər bunu müəyyənləşdirmək. Həyat qarşıdadır. Bir müddət sonra, yəni bir karyera baxımından daha da böyük zirvələrə nail olundan sonra şəxsi həyat, siz yenə bunu review eləyib fikir verə bilərsiniz ki, sizdə bu müddət üzrə ən çox hansı kateqoriya dominantlıq eləyibdir. Achieverlar, indi hamı əlini qaldırırsa, yoxsa? Achieverlar. Bəs liderlər? İndi mənə maraqlıdır, auditoriyanın 60% heç bir kateqoriyada əlini qaldırmaq. Düşünürəm ki, bu yeni bir kateqoriyanın orada, 5-ci kateqoriyanın əmələ gəlməsidir. Bəli. Bəzilər bəlkə bilmir, özü bilsin, amma demək deyil ki, heç atıqa gələmək.
üçün burada verən ibarət var ki, heç vaxt görməyəcəksən. Amma sanki mən 19 yaşımda da görürəm. İnşallah. Deməli, yəni belə suallarda çəkinmək lazım deyil. Bu və bu demək deyil ki, siz achiever olmuyor, achiever deyilsinizsə heç vaxt achiever olmayasınız. Bu insanın özündən asılıdır, insanın istəyindən və insanın öz üzərində işləməsindən asılıdır. Və onun soft skills və technical skills-lərini inkişaf elətdirməsindən asılıdır. Və mən o deyimin tərəfdarıyam ki, insanların çoxusu, yəni hamısına, bəzi insanlar lider olaraq da olur, amma çoxusu lider olaraq da olmayıb, amma sonradan lider ola bilər. Yəni, bu mənim şəxsi fikrimdir. Növbəti slaytda onu müzakirə eləyərik inşallah. Deməli, vision exercise, qorxmayın, burada məlumat yoxdur, dərhal çıxmayacaq. Vision olaraq siz şəxsən öz visioninizi, yəni mən şirkət baxımından soruşmuram. Kimsə durub öz visionini deyə bilər, yəni. Future state of... Bağban? Nəsə elə bir şey işte. Yəni, demirəm, siz təqaüdə çıxandan sonra nə ilə məşğul olasınız, onu soruşmuram. Yəni, vision olaraq özünüzü... Vision olaraq cavab fikirləşir, kəməsə, internet keçsin, tramvay partneri kimi, visiondan keçsin. Yəni, o, hansısa bir audit şirkətinin partneri olmaq istəyir və o visiondır. Siz, Cəlal, başqa partnerlarda nə ilə fərqlənmək istəyir? Yəni, həmşə düşünün ki, siz başqalarına nə ilə fərqlənmək istəyirsiniz? Yəni, siz future state-də niyə rəqabətli olmalısınız? Nə eləməlisiniz ki, rəqabətli olasınız? Və niyə, hansı bir cəhətlərinizdən fərqlənə bilərsiniz? Və yaxşıdır ki, sizin hansısa bir visioninız olsun, amma visioninizi hər dəfə review də eləyə bilərsiniz, yəni nəzərdən keçirə bilərsiniz. O demək deyir ki, o sizin ömür boyu eyni visionla yaşamaq. Vision-ı modifikasiya eləmək olar. Ya, o never say never. Yəni, heç nə mümkünsiz deyil. Bəlkə sizin hal-hazır ki, işiniz sizi qanə eləyir, amma siz öz dream job-unuzu tapmamışsınız. Dream job-unuzu tapanda vision-ınızı da bəlkə ona görə dəyişdirin. Bəli, vision məcbur deyil, yəni... Lap detallı olsun, nə bilim, işıq təchizatı. Vision daha da abstrakt ola bilər, yəni öz dream jobumda, yəni xəyalı, ən belə özümü güclü hiss elədiyim bir pozisiyada insanlara faydalı olmaq və uğurlu olmaq. Yəni sözüm bu yerində mən soruşmaq istəyərdim, neçə nəfər öz dream jobunu tapıbdır? Elə düşünür ki, öz dream jobunu tapıbdır. Neçə nəfər? Kimlər öz dream jobuna tapıbdır? Qorxmayın, sizin menecerlərə xəbər verməyəcəm, əgər yox desəz. Mən düşünürəm ki, bu təbii haldır ki, sizin bu yaşda yəni, dream jobunuz, o dream job elə bir şeydir ki, yəni, bizim departamentin menedjeri 50 yaşındaydı və o mən söhbət eləyəndə dedi ki, mən hələ də öz dream jobunu tapa bilməmişəm, amma o kifayət qədər high level, yəni menecer idi şirkətdə, indi də vice president vəzifəsində çalışır, amma o hələ də öz dream jobunu tapıb, yəni. Özünü xoşbəxt hiss edəcəyi bir iş. Yaxşı. Sizcə yerli bir şirkətlərdən nümunə götürək. Yəni, belə exercise-lər faydalıdır, brainstorming və sizin analiz qabiliyyətinizi inkişaf elətdirmək. Yerli şirkətlərdən götürək, avtomobil sektorunda Naxçıvan avtomobil zavodu. Vision nə olmalıdır? Yəni, rəqabət böyükdür. Gələcəkdə NAZ yəni, zavodunun avtomobilləri üçün NAZ zavodunun vision nə olmalıdır? Avtomobillərlə rəqabət edə biləcək.
Yəni burdakı məqam bizə xaricdən daha çox avtomobillər import olunduğuna görə fikirləşmək olar ki, hər bir yerli Azərbaycanlını Azərbaycanlının preferens karı olmaqda, yəni ki, hər bir Azərbaycanlının ilk seçim avtomobili olmaqdır. Belə bir vision ola bilər. Bu, yəni, bir tərəfdən məqsəd kimi görünə bilər, amma bu short term deyil, yəni, bu long termdir. Short termdə məqsəd əsas bazarda öz yerini tutmaqdır, yəni. Okay, and başqa bir nümunə. Azərbaycan hava yolları. Azal şirkətinin vision nə olur? Təsəvvür edin ki, siz Azal şirkətinə intervyu gəlmişsiniz, sizə yüksək bir pozisiya təklif olunur, amma Azal şirkətinin vision-ı nədir sizcə soruşulur? Nə cavab verəsiniz? Siz çox, çox yaxınsınız yəni cavablarınızla, vision-a. Başqa variantlar var? Təhlükəsiz, dünyanın ən təhlükəsiz havası. Okey, çox əla, çox yaxşı. SWOT analizləri qeyd elədiyimiz kimi, strengths, weaknesses, opportunities and threats. SWOT analizləri 4 hissədən ibarətdir. 4 hissədən ibarətdir və deməli, şirkətin daxilində onun güclü və zəif tərəfləri daxilində və şirkətin xaricində onu gözləyən maneələr, təhlükələr və onu gözləyən imkanlar. Daxilində güclü tərəfləri, yəni bizim efficient, yəni bizim daha da produktiv, daha da məhsuldar olmağımız nə dərəcədə, nə səviyyədədir. Bizim güclü maliyyə cəhətlərimiz var, yoxsa yoxdur. Bizim malların keyfiyyəti hansı səviyyədədir. Bizim zəif cəhətlərimiz nə ola bilər? Bizim işçilərin professionallığının aşağı səviyyədə olması ola bilər və s. Bizi bazarda hansı təhlükələr gözləyə bilər? Bizi bazarda böyük şirkətlərin dominantlığı və onların yeni produktların bazara buraxılması planları gözləyə bilər. Bizi hansı imkanlar gözləyə bilər? Tutalım, bizi bazarda yeni lisensiyaların, tutalım, telekom sahəsində yeni lisensiyaların verilməsini hazırlaşır Rabitə Nazirliyi və bu bizim üçün imkan ola bilər ki, bazara daxil olaq. Deməli, imkanları nəzərdən keçirəndə şirkətin öz resursları və keyfiyyətləri və şirkətin sferasında, yəni xarici sferasında qarşılaşdığı imkanlar onların ortamında bir yəni imkanlar toplusu nəzərdən keçirilir. Şirkətin öz capabilitiesinə və öz gücünə uyğun imkanlar. Deməli, biz indi qeyd elədim ki, SWOT-u bilmək hər şey deyil. Yəni, SWOT-un nəticəsini çıxartmaq lazımdır. Gəlin görək, siz cavan və enerjili insanlar bir SWOT analizini hansı səviyyədə yerinə yetirəsiniz. Tutalım ki, biz yerli şirkət olsun, xarici. Yerli şirkət olsun. Yerli şirkət hansı sahədə? Telekom sektorunda. Azərsel şirkəti. Azərsel şirkətinin güclü və zəif tərəfləri. Bazarın lideri, yəni bazarda əhatə dairəsi üzrə, yəni və subscriberlərin, yəni birinci subscriberlərin sayına görə, yəni deməli müştərilərin sayına görə lider olması. Bu güclü tərəfidir. Sonra yəni bunu biz praktiki cəhətdən izah eləmək yaxşıdır ki, nəticə də çıxarda bilək. Deməli, birinci qeyd olundu number of subscribers, yəni müştərilərin sayı, müştərilərin sayı. Hansı güclü cəhətlər var?
Şirkətin iki tərəfi. Sizcə bu... Sizcə bu onun üçün straight ola bilər, yoxsa... Ya bir-bir yan yazaq, bunu qeyd edəlik, analizi. Düzdür, amma hansısa bir faktoru daha çox hansınasa yazmaq olar da, yəni. Müştərilərin sayı. Əhatə dairəsi. Güclü marketing strategiyası, məsələn. İnsanların təfəkküründə mövqeyi tutması da, yəni. Brand awareness, ingilisində belə deyək. Brand, güclü brand da, belə deyək. Bəs zəif cəhətləri? Qiymətlər bahadır. Bəli, yəni müqayisədə nəzər alsaq ola bilər. Yəni, neçə nəfər istifadə edir? Əksəriyyət, yəni kifayət qədər adam istifadə edir və deyir ki, qiymətlər bahadır. Qiymətlər, yəni şirkətin, biz nəzərinizə keçirim ki, biz bunu şirkət üçün eləyirik. Şirkət özü eləsə, o fikirləşə bilər ki, qiymətlərim o qədər də baha deyil. Yəni biz şirkət üçün eləyirik bu analizi. Qiymətlərin yüksək olması. Sonra... Kampaniyaların davamlı olmaması, belə bir şey. Roamingin güclü olmaması. Başqa... Okey. Diqqətinizi bura yönəldin, xahiş edirəm, çox vacib məqamlardır. Roamingin zəif olması və axırıncı bir dənə də yazaq ki, başqa nə məqamlar var idi burada. Tariflərin, kampaniyaların o qədər də faydalı olmaması, uzun müddətli olmaması. Bəs hansı imkanlar gözləyə bilər AZS-ə şirkət? Bazarın böyüməsi, yəni əhalinin sayının artması. Yəni əhali sayı. Uşaqlar, xahiş edən bir-birinizə qulaq asın. Texnologiya... Yeni texnologiyaların... Çox gözəl. Yəni, yeni texnologiyaların bazara gətirilməsi baxımından. Yeni texnologiyalar. Bir dənə də məqam burada yazaq. Opportunity, yəni imkanlar baxımından. Peşlə bağlı hansısa proqramların həyata keçirilməsi. Bu, başqa şirkətlər eləyə bilər bunu. Yəni, başqa telekom operatorlar eləyə bilər. Yəni, sizin fikrinizdə onu müəyyən dərəcədə nəzərdən keçirmək olar. Milli... Daha çox kim istifadə eləyəcək bundan, ondan da asıldır. Və təhlükələr... Rəqiblər arta bilər. Rəqiblərin qiymətləri aşağı salması. Düzdür, məsəl üçün, rəqiblərin, tutalım ki, Azərfon şirkət. Qiymət endirimləri.
yeni şirkətlərin qeyd olunduğu daxil olması. Yəni adətən telekom bazarında şirkətlər lap böyük sayda da olmur, amma yəni 4-cü şirkət ola bilər də, yəni realdır. Yeni şirkət indi olmasa da, yəni short və long term. Və üçüncü təhlükə və qeyd olundu burada çox gözəl məqam, nömrələrin operatorun dəyişdirilmə yəni, seçimi, nömrəni saxlamaqla operatorun dəyişdirilmə seçimi. Operator seçimi. Əgər siz biznes case-də olmuşsa və olmamışsa, sizdən kollegalardan biri xahiş eləyəcəkdir ki, yəni siz SWOT eləmişsiniz, amma nəticəsi yoxdur. SWOT-un nəticəsi nə olmalıdır? Nazarsız şirkətinin güclü, zəif cəhətləri, marketdəki, bazardakı təhlükələr və onun gözləyən imkanları qeyd elədik. Sizcə, bir-iki cümlə ilə bu analizin yekununu necə vurmaq olar? Hansısa bir actionlar olmalıdır, yəni ki, məsləhət olmalıdır, recommendation olmalıdır, düzdürmü? Hansı bir recommendation vermək olar? İmkanlarına istifadə edərək, gələcək qiymət siyasətindən yəndən baxa bilərəm. Məsəl üçün, qeyd eləmək olar ki, bazarda dominantlıq və texnologiya baxımından güclü cəhətlərinin əsasında qiymətləri daha da münasib eləmək və yeni xidmətlərin ərsəyə gətirilməsi ilə bazarda daha da davamlı olmaq və bazar payını genişləndirmək. Yəni, güclü tərəflərin əsasında hansısa bir zəif tərəflərini cover edəcək, yəni onların qarşısını alacaq, onların mənfi cəhət kimi yox, daha onların opportunity imkan kimi, inkişaf üçün imkan kimi istifadə olmasında rolunu oynayır. Çox gözəl SWOT analiz, yəni bir cümlə ilə qeyd olunur ki, yəni hansı bir rekomendasiya verilir. Yəni SWOT analiz bitdi və rekomendasiya budur ki, qiymət əsas faktoru oldu, qiymətlərin münasib edilməsi və yeni xidmətlərin, texnologiyaların bazara daxil olması. Porter'ın 5 güc qüvvəsi, belə bir Porter's 5 Forces modeli var. Siz daha çox bunu bazar şəraitinin analiz olunmasında istifadə olunur və şirkətin öz rəqiblərindən nə dərəcədə üstün olması və nə dərəcədə rəqabətə davamlı olmasını göstərir. Deməli, 5 dənə force, deyəndə 5 qüvvə, 5 qüvvədən birincisi new entrants, bazara yeni daxil olanların təhlükəsidir. Yəni, analiz olunur ki, bizim bazara neçə şirkət daxil ola bilər, onların daxil olması prosesi asandır mı? Yəni, sonra yəni bu nə dərəcədə realdır? Sonra supplierlər, bizim təchizatçılardan asılılığımız nə dərəcədədir? Təchizatçılarımızın sayı nə qədərdir və onların potensialı nə dərəcədədir? Bargaining power, yəni of suppliers, yəni onların bizə təsir qüvvəsi, bizimlə hansı bir transaksiyalarda üstünlüyü. Customers, yəni bizim müştərilərimiz, biz müştərilərdən mi çox asılıyıq, yoxsa müştərilər bizdən daha çox asılıdır? Nümunə gətirmək olar, tutalım ki, dərman məhsulları, müştəri daha çox asılıdır, amma tutalım retail də, yəni, daha çox müştəridən asılıyıq. Çünki biz tutalım, biz A şirkətindən almasa da B şirkətindən həmin brendlər, yəni brendlər o qədərdir ki, seçimi də müəyyənləşdirmək olar. Substitute products. Bizim yəni produktlarımızı əvəz edəcək hansı produktlar var? Yəni bizim alternativ seçimləri insanların, bizim məsəl üçün bizim maşınlardan
baha olsa, insanlar sürməsə bu maşınlara, üstünlüyü verməsə, onlar hansı alternativlərdən istifadə edəcəkdir? Və deməli, o mərkəzdə isə industry competition, industry rivalry, belə bir deyim, yəni hal-hazırda industriyada, yəni sənayedə, o, yəni çalışdığımız bazarda olan rəqabətin səviyyəsi. Bu 5 qüvvə analiz olunandan sonra artıq bazarın marketdəki pozisiyası, yəni şirkətin marketdəki, bazardakı pozisiyası müəyyən olunur. Deməli, bu çox geniş yayılmış bir tooldur, belə deyək, geniş yayılmış analitik vasitədir, Porter's Five Forces, yəni bu siz yeri gəldikdə istifadə edə bilərsiniz. Yəni, hansısa bir təzə bazara tutalım, daxil olmaq istəyir sizin şirkətiniz və bu analizi apara bilərsiniz, yaxud mövcud bazarda. Strategiyanın səviyyələri. Strategiyalar, ümumiyyətlə, eşitmişsiniz bu haqda? Çox adam eşitib. Əla, bir strategiyalar bölünür, yəni functional, business, corporate and global. Əsasən bəzi mənbələrdə, kitablarda üçü qeyd olunur, yəni functional, business and corporate. Bəzilərində isə dördü global strategiyada nəzərdən keçirilir. Sizcə bunların fərqləri nədədir? Əhatə dairəsində, bəli. Və məqsəddə, strategiyanın məqsədlərində, yəni strategiya ilə şirkət nəyə nail olmaq istəyir. Deməli, fikir verirsiniz, korporativ strategiya da ən yüksək səviyyəli bir strategiyadır, high level deyək də. Və o hansı suala cavab verir? Biz hansı biznesdə olmalıyıq? Məsəl üçün, biz doğrudan mı avtomobil buraxmalıyıq, istehsal edəməliyik, yoxsa biz biznesimizi dəyişməliyik? Business level, biznes səviyyəli strategiyalar isə daha çox biz öz rəqiblərimizlə necə yəni, rəqabət aparmalıyıq, necə rəqabətə davamlı olmalıyıq. Functional, yəni funksional strategiya isə daha çox departamentlər səviyyəsində olan strategiyalardır. Hansılar ki, hər bir departamentin öz rolu və funksiyaları, məqsədləri nə olmalıdır? Yəni, functional strategiyalarda korporativ və biznes strategiyaları nəzərə alınmalıdır. İndi, məsəl üçün, tutalım, korporativ strategiya, korporativ strategiyasından da tutalım, biznes strategiyası, hansı şirkəti götürək? Sokar olsun, neft şirkəti. Biznes strategiyası nə olmalıdır neft şirkətinin? Ya birinci strategiyan korporativ aydındır. Biz tutalım, neft mi istehsal eləməliyik, tutalım, yoxsa ancaq qaz istehsal eləməliyik. Ya neft başqa bir, yaxud ancaq neft və neft məhsulları, yəni sırf neftin xammalı kimi satış yox. Biznes strategiyası isə biz rəqiblərimizlə necə Sokarla MVP hazırda indi rəqabət aparmır, amma yəni Sokarla tutalım ki Ukraynada başqa bir şirkətin petrolium yəni neft benzin satışlarında başqa bir şirkətlə necə rəqabət aparmalıdır. Yəni orada da benzinin ola bilər ki, daha keyfiyyətli benzin tərkizi, yaxud daha ucuz qiymətli benzinin tərkizi. Səhv edirəm, məsələn, game show ilə bu səviyyədə daha çox qiymətdə üstün gələr, yoxsa bir istəsi ola bilər, yəni bu şirkətin daha yəni strategiyalarının səviyyələridir. Functional strategiyada, yəni biz öz departamentlərimizi necə qurmalıyıq ki, onlar daha da effektiv olsun, yəni daha da məhsullar olsun. Məsəl üçün,
corporate level, yəni korporativ strategiyaların nümunələri, Pepsi şirkəti qərar verir ki, biz içkilər, yəni soft drinks deyə bir içkilər buraxaq. IBM şirkəti deyir ki, mən kompüter bazarında ixtisaslaşmaq istəyirəm. Bu, korporativ səviyyədə olan strategiyadır. Və korporativ strategiyalar öz növbələrində 3 yerə bölünür. Growth, stability and renewal. Yəni, şirkət qərar verməlidir ki, bu daha da inkişaf eləsin. Hal-hazır ki, marketdəki, bazardakı qüvvəsini və situasiyanı nəzərə alaraq. Şirkət hələlik stabil biznes aparsın, yəni, yox, şirkət yalnızca bir yeniliklər eləsin. Growth əsasən, yəni, diversifikasiya, yəni hansısa bir əlavə məhsulların, fərqli bir məhsullarının bazara daxil olmaq yaxud daxil olmamağa qərar vermək. Amma stability hələ ki, böyük bir dəyişiklər olması. Yəni, no changes, heç bir dəyişiklik həmsə bir alternativ kimi qalır. Yəni, hər hansı bir qərar verəndə ki, bunu götürək, götürməyə, yəni, bu məhsulu istehsal edəsən. Amma bir dənə variant da var ki, hələlik dəyişiklik eləmək. Yəni, bu da bir strategiyadır, corporative level. Və renewal, yəni, yenilənmə, məsəl üçün, götürək qiymətlə, cost cutting də tutalım ki, hansısa görürük ki, bizim xərclərimiz çoxdur. Xərclərimizin daha da azaldılması üçün nələr eləməliyik və s. Sual var bununla bağlı. Yanınızda saxlayın ki, korporativ strategiyalar öz növbələrində growth, stability and renewal, yəni artım, stabilliyi və yenilənmə mərhələlərinə bölünə bilər. Yəni. Sizcə götürək yerli şirkətlərdən və sizə maraqlı olsun. Rijalə şirkəti, yəni hansı growth, stability yoxsa renewal? Nəyə görə renewal olmalıdır? Başqa fikirlər? Gross olmalıdır. Siz sizcə diversifikasiya eləməlidir yoxsa xarici diversifikasiya daha çox yəni qeyri fərqli məhsullar, yəni tutalım ki mən razıyam sizlə daha razı olur. Amma bu da yaxşı fikir idi ki, yəni bazardakı rəqabəti nəzərə alaraq hansısa bir dəyişikliklər də eləməlidir. Başqa fikirlər var? Sizcə yaxşı, yaxşı bu dəstək olan şirkətlərdən götürək. Sizcə Paşabank hansı strategiyə üstünlük verməli? Stabillik. Siz fikirləşirsiniz ki, kifayət qədər bazarda öz yerini tutub, müştəri sayıb. Bəs Procter & Gamble? Razıyam sizinlə. Bəs BP şirkəti? No changes, da? Yəni stability. Yaxşı, bəs... onlar da baxacaq. BCG Matrix. Yaxşı, belə bir sual. Yəni, bu şirkətlərlə qərar vermək asandır. Tutalım, maliyyə xidmətləri göstərən audit şirkətləri, Big Four, onlar nə eləməm? Azərbaycanda renewal daha çox ehtiyac olar. Çünki ölkə daha çox getdikcə təzə xidmət, maliyyə sahələrlə tanış olur. Yəni, yenilənmə olmasa, deyəcək. Məncə, stabilitidir. Big Four audit şirkətləri belə ki, bazar bölüksəsində bölümləri zaralandı. Big Four bölüksəsində arasında. Mən razıyam, o payı saxlamağa çalışırlar, müştəri məmnun və bir məqam da siz qeyd elədiniz ki, amma yeni gələn şirkətlərə cəlb eləmək. Bu artıq growth nöqtə nəzərindən də baxmaq olur.
Amma bir dənə şey nəzərdən keçirin ki, bu şirkətlər hər il, bir ildən bir, iki ildən bir, üç ildən bir fərqli bir hallarda tenderlərdə iştirak edir. Yəni, bu indiki şirkətlər çoxsa onlarda long term deyil də, yəni bəzilərini çıxmaq şərtində. Onların şansları var ki, yeni müştərilər gəlb edəsindən. Aydındır. Bəs, məsəl üçün, mənim üçün həmişə maraqlı olub, təhsil sahəsində konsaltinq görən şirkətlər, yəni Azərbaycanda bunların şansları nə dərəcədədir? Təhsil sahəsində konsaltinq görən şirkətin inkişaf şansları, yəni ondan nə hansı adımlar atmalıdır? Korporativ səviyyədə. Yeni, nəsə yeni lazımdır. Çünki bazarda kifayət qədər artıq educational consulting var. Onlar da bir-birindən o qədər də fərqlənmir. Qiymətdə fərq ola bilər, amma o dərəcədə də olmur. Onu yeni nəsə, insanlar yeni nəsə istəyir. Yəni, renewal o baxımdan ola bilər. Okey, Nərgiz xanım qeyd elədi BCG Matrix. Deməli, bu... Matrisa ilə işləyən olub indiyə qədər analizlərdə. Okey. İndi kim bunu izah eləyə bilər qısaca? Sizcə, deməli, burada əsas məqam nədir? Bu matrisa BCG, deməli, qrup, consulting qrup tərəfindən Amerikada tərtib olunub. Burada əsas... relative market share, yəni nisbi bazar payı və market growth rate, artım, bazarda payın artım dərəcəsi nəzərə alınır. Və bu yəni əsasən tutalım şirkətin bir neçə uniti var, bir neçə product, yəni məhsulu var. Şirkət həmi şirələr buraxır, həmi gemlər buraxır və s. O öz portfoliosuna, öz portfelinə baxır və öz məhsullarını bu matrisiyə uyğun qiymətləndirir. Və o baxır ki, onun bəzi məhsulları stardır. Yəni, onlar böyük templə artımla, satışları böyük artımla davam edir və onların böyük market share, yəni bazarda market payı var. Bəziləri deməli, market share böyükdür, amma growth rate aşağıdır, yəni stabil. Amma onlar cash cow-dur, yəni onlardan böyük həcmdə maliyyə resursları, pul gəlir. Bəziləri question mark-dır, bunlar bilinmir. Bunlar gələcəkdə star ola bilər, yaxud dog ola bilər, yəni. Əsas fikir bundadır. Onda şirkətin öz qərarından və marketdəki, bazardakı gedişətdən asılıdır. Və axırıncı isə dog. Yəni, dog olanda seçim nə olmalıdır? Şirkət nə qərar verməlidir? Şirkət ləğv eləməlidir o produkt. Yəni. Bağlı qab nəyə nəzərdə tutur? Hə, üşə qablarda. Kardon qablar. Hə, yadıma gəlir. Adi su, adi su, məsəl üçün. Həm də ki, skeptik yanaşırlar, yəni kardondan istifadə olunanda, yəni skeptik yanaşırlar hər etmək. Nə qədər? Dog oldu, çıxdı. Yaxşı, question mark kimi marketə daxil olub star olan hansı məhsulu tanıyırsınız? iPhone 5? Galaxy, yəni razıyam ki, Galaxy-nin market growth rate-i və market yəni share-i çox böyükdür və bu upward trendlə, yüksələn trendlə davam edir. Yəni bununla razılaşmaq olar. iPhone 5 necə? Nə fikirləşdiniz? Məncə iPhone 5 hələ də sual altındadır. Yəni və o daha çox çalışırlar ki, onu stara çevirsinlər. Amma çox tez çıxdı bazara.
Böyük də fərqi olmadı iPhone 4 ilə, yəni differentiation nəzərin baxımından. Yaxşı, bəs cash cow kimi hansı bir məhsul ola bilər? Cash cow. Çox yəni confident bir yəni özünə inamlı dedi Elşad. Elşad nəyə görə cash cow-dur? Çünki mən monopoliyadır, 100 ildir monopoliyadır. Yəni monopoliya deyərkən, yəni bazardakı payını burdakı faktorlar uyğunda, yəni bazardakı payı deməli böyükdür. Amma gross rate-i aşağıda, yəni siz elə deyirsiniz. Market share yəni lap da böyük deyil, hə, ona razıyam. Amma gross rate var. Gross rate var, amma market share hələ ki hə, question mark daha çox indi starı doğru gedir. Hansı şirkəti? Gəlin götürək, yaxşı təklifdir. Məsəl üçün, mən baxmışdım BMW şirkətinin müqayisəsinə. Deməli, BMW şirkəti və burada bizdə var question mark, dog, cash cow-dur, bu da star-dır. Star BMW şirkətinin hansı modelləridir? X6 çıxmamışdı, bu həyata keçirilmişdi və X3 və X5 star olaraq qiymətləndirilmişdi. Cash cow olaraq 5-ci və 7-ci seriyalar. 5-ci və 7-ci orada fərqlidir, M seriyalar var və S seriyalar. Hı-hı. Yəni bu problem o qədər də yəni görünür ki. O dediyimiz modellər SUV segmentində gəldiyinə görə yəqin ki, onlar startdır. Hansı modellər? X3 və X5, yəni sport utility vehicle. Hı-hı. Tam universal olmadığına görə də çox trendli olan göstərici. Yəni cross rate təqiqətən yüksəkdir. Bir de çox şeyli də olur. Sizə X6 harcadı indi burada? Çox böyük olan start. A cross rate-i də böyükdür, yəni market share. Ha, burada məsəl üçün var idi, səhv eləmirəmsə Z4 idi, dog kimi. Deməli, burada var idi, burada 3 ilə 7 idi, burada da M seriyaları idi. M seriyaları idi. Sizcə... Başqa bir şirkəti də götürək, yəni avtomobil olmasın. Xanımların istəyi nəzərə alınsın. Hansı şirkət götürək? Maşın olmasın, yaxşı. Parfümeri olsun. Hansı? Texnologiyadan götürək, məsəl üçün. Yaxşı, Apple götürürük, Apple şirkətini. Apple şirkətini götürürük. Məcbur deyir ki, bütün məhsulları, bütün qraflarda məhsul olsun. Yəni, məcbur deyir, bəlkə dok yoxdur yəni, bu şirkət. Yəni, star olaraq Apple şirkətində hansı məhsulu görürüz? iPhone, iPad. Bir dənə karikatura var idi, yəni iPhone... iPad. Uşaq oturur iPhone, anası oturur iPad, nə bilim, obisi qardaşı iPod, atası da oturur iPad. Məli dəmişəyə. Deməli, iPhone 4S. 4S. iPhone 5 dedi ki, question markdır. iPod hardadır? iPod artıq dogdur, yəni fikirləşdik. Cash cow deyil, dogdur. Mən də razıyam, yəni...
iPod-un satışları əvvəllər yüksək idi, indi artıq azalıbdır, yəni o qədər də yüksək deyil. iPod-u bura qoya bilərik. iPad-in satışları yəni böyükdür, amma gross rate-i son zamanlarda, amma o da yəni stabil gedir də. Cash kodu yoxsa stardır? iPad stardır. iPad-i də fərqləndirə bilər. iPad 3, iPad 4, çünki o da fərqlidir. iPad, məsəl üçün, iPad hələ ki kəşq ola bilər. Yəni, qiymətinə görə insanlar hələ də ala bilər onu, biraz aşağı olduğuna görə. Amma birazdan o populyarını itirəcək, çünki iPad 4 və iPad mini bazarda öz yerini tutur. iPad 4 yaxud iPad mini. Aha, MacBook hard ola bilər. MacBook, MacBook cash co ola bilər hələ ki. Star mə? Star. MacBook da fərqlidir, yəni onların da versiyaları. Notebookları. Adi notebookları. MacBook artıq question marklıq da deyil, yəni artıq o öz sınaq müddətini keçibdir yəni bazarda. Sizcə indi məsələn Apple şirkətinin rəhbərliyi olaraq məhsullara baxıb hansı kateqoriya məhsulda daha çox fokus olardınız, yəni hansını itirirsiniz və onu inkişaf elətdirə bilərsiniz? Yaxud question marka düzdür, çox düzgün qeyd olunur. Question markları yəni biz itirə bilərik. Onları qərar verməliyik. Bu qədər xərc olunur onlara və onlara üçün qərar verməliyik ki, iPhone 5-dən nə edəməliyik? iPod-u yola salırıq. iPod-un əvəzində nə olar? Yeni bir məhsul ola bilər. Yəni o da yəni bir məsələni nəzərinizə çatdırım. iPad və iPad mini istehsal olunandan sonra personal kompüterlərin, hətta belə notebookların istifadəsində 20-30% yəni eniş müşahidə olunur. Onların mobilliyi və portable olmağı daha çox insanlara kömək olur. Ancaq hələ də ofis şəraitində daha çox personal kompüterlər, çünki onlar ofis şəraitində əvəz edilməzdir hələ ki. Yox, bazardan çıxmaq hələ ki yox, düzdür. Amma düzgün qeyd olunur ki, məsələn, Samsung şirkətində Galaxy artıq stardır, yəni öz gross rate-i və inkişaf dempinə görə. Növbəti slaytda biz qlobal strategiyaları nəzərdən keçirdirik. Qlobal strategiyaların üç yerə bölünür əsasən. Globalization, multi-domestic, bir də transnational. Qloballaşma, domestic, yəni yerli marketdə genişlənmə və region və transnational, yəni transnational ilə globalization fərqi nədədir? Qloballaşmada daha çox etnosentrik nəzəriyyədir, yəni insanların fərqli xüsusiyyətlərinə uyğun olaraq fərqli məhsulların buraxılması, istehsal olunması. Transnational olanda isə məhsullar o qədər də fərqli deyil, amma regionlar nəzərə alınır. Geosentrik view-dur, yəni geosentrik view-dur. İndi misal verərik. Multi-domestic strategy-də isə local marketdə, yəni daha da genişlənərək və sonradan qlobal səviyyəyə çıxmaq nəzərdə tutulur. Deməli, transnational, bu da globalization. Misal gətirək. McDonald's-ın məhsulları, Azərbaycanda lavaş menyu var, xaricdə yoxdur. Yəni, bu.
Deməli, yaxşı bəs global strategiya Coca-Cola. Tak, deməli, hər kəsin fikrini qiymətləndiririk, dəyərlə, diqqətlə yanaşırıq. Deməli, başqa bir nümunələr gətirək ki, görə maraqlı olsun. Sizə niyə Nestlé şirkəti globallaşır, globalization yoxsa transnational? Amma məncə onların məhsulları kifayət qədər standartdır. Yəni, nə mənada standartdır? Hər hansı bir ölkənin xüsusiyyətinə o qədər də yəni, adaptasiya ilə olunur. Globalization. Məsələn, biz... Transnational. Eko, aşağıda yazılıbdır. Məsəl üçün, biri var geocentric view, bir də ethnocentric. Globaldır, McDonald's globaldır. Bir az anlaşılmazdır. McDonald's Global. Məsələn, neft şirkətlərini nəzərdən keçirsək, onlar daha çox transnationaldır. Yəni, geocentric view. Bir mərkəzdən idarə olunmaq və global səviyyədə öz məhsullarını nümayiş etdirmək. Yəni, summary, yəni yekun versək, globalization ethnocentric view, yəni etno insanların xüsusiyyətlərinə uyğun nəzərə alınır. Transnational isə geosentrik, yəni əsasən region baxımından prioritetlərdə, amma multi-domestical strategilərdə yerli bazarda daha da möhkəmlənərək sonradan yəni xarici bazarlara daxil olmaq. Strategiyalar necə formalaşır? Strategiyalar formalaşanda şirkət əsasən öz maliyyə dayaqlarını nəzərdən keçirməlidir ki, bizim bu strategiya üçün öz maliyyə resurslarımız kifayət deyil. Bu sonra bizim keyfiyyət, yəni məhsullarımızın keyfiyyəti, bizim bilik, yəni insanlarımızın professionallığı, onların kompetensiyası, onların bacarıqları nə dərəcədədir və bizim üçün hansı bariyerlər var, yəni bariyerlər var ki, hər hansı bir sahəyə daxil olaq, hər hansı bir şeyi həyata keçirdək. Bunlar nəzərə almadan, yəni reallaşdırmaq çətin olur. Sizcə daha hansı çətinliklər ola bilər? Strategiyaların formalaşdırılmasında nə nəzərə alınmalıdır, belə deyək? Davamlılıq. Nə qədər həyata keçirə bilən bir şeydir, tətbiq oluna biləcəksin. Realdır. Nə dərəcədə realdır. Hə. Təbii ki, maliyyə analizləri aparılmalıdır və onun əsasında da qərar verilməlidir. Hə, qeyd olunur da, knowledge, yəni insan bilik və təcrübələri. Sonra nə ola bilər? Sonra şirkətin öz prioritetləri nəzərə alınmalıdır. Burada mənə Porter's Generic Strategies Framework-dur. Nümunədir, çox maraqlı bir nümunədir. Deməli, marketdəki skop, yəni əhatə dairəsinə uyğun və rəqabətə davamlılıq, yəni davamlılığa uyğun o bölünüb strategiyalar. Cost leadership, yəni qiymət baxımından rəqabətə davamlılıq və liderlik. Differentiation strategy, yəni fərqlilik baxımından və deməli, axırıncı iki dənə low cost strategy, bir də focus on low price. Unique product nə qədər, məhsul nə qədər uniqdirsə, yəni qeyri-adidirsə və məhsul nə dərəcədə ucuzdur. Deməli, məsəl üçün, misallar verilib burada, Big Cola. Əsasən, cost leadership, yəni. Cost leadership deyər ki, Big Cola-nın qiyməti balaca koladan o qədər də fərqlənmir. Çünki orada
Əslində onun istehsalında o qədər də o kostları o qədər də fərqlənmir. Yəni butulka əsas onun Coca-Cola-nın yəni kostların maya dəyərində onun o qabıdır. Yəni qabdakı balaca böyük istehsalında yəni təxminən eyni dərəcədə, eyni məbləğdə pul gedir. Ona görə də məsəl üçün böyük məhsullar 2 litr yarımlıq Coca-Cola o qədər də baha deyil. Yəni 1 litrliklə müqayisədə. Sonra başqa nə pop şirələri, Pepsi, differentiation, yəni Coke-nun, Pepsi-nin müxtəlif növləri var, yəni vanilli və s. light və s. Bu bir nümunə idi. Biznes, biz korporativ strategiyalar haqqında danışdıq. İndi isə biznes strategiyalar. Onlar, deməli, qeyd olunduğu kimi şirkət necə competition, yəni rəqabət aparmalıdır və şirkət bazarda necə rəqabətdə davamlı olmalıdır. Functional isə biznes və korporativ strategiyaları dəstəkləyir, amma onlar departamentlər səviyyəsindədir. Məsələn, banklardan götürsək, müxtəlif xidmətlər göstərirlər. Bir bankın, məsələn, mən kredit kartlarımı yoxsa hansı bir formada sorunu tanımlanır? Digər bankları hansı xidmətlə üstələyəcək? Yəni, bunu düşünürsə, o biznes level-dən söhbət gedir, yoxsa? O biznes level-dən. How do we compete? Yəni, biz, məncə, daha çox olur. Bu da sadə bir sxemdir, yəni, Southwest Airlines şirkətinin yəni nə mənada sadədir? Business level strategiyalar, functional level strategiyalar, funksional strategiyalar nəzərə keçirilərkən əsas detallı detallar nəzərə alınır. Yəni şirkətin uçuşların vaxtı, hansı deməli samolyotlardan, təyyarələrdən istifadə olunur və s. belə detallara nəzər yetirilir. Son slaytlarımızdır. Deməli, benefits of strategic management. Strategic managementin benefitləri, yəni onların faydaları nədən ibarətdir? Strategic management, strategic management şirkətin ilk öncə long term, yəni uzun müddətli məqsəd və planlarını müəyyənləşdirir və o planlara doğru gedən yolu müəyyənləşdirir. Mərhələləri müəyyənləşdirir və şirkətin rəqabətə davamlı qalmasını təmin edir. Yəni, əgər düzgün strategiya qurulsa və ona rəyat olunsa. Effektiv planlaşdırma çox vacibdir. Strateji planlaşdırma çox vacibdir. Strateji planlaşdırma aydın, aydın olmalıdır. Bir çox faktorla nəzərə almalıdır. Assumptionlar qoymalıdır. Yəni, əgər belə olmasa, başqa cür olsa şirkət nə etməlidir və s. Və bütün sözlər rəqəmlərlə, yəni maliyyə analizlərindən, bütün fərziyyələr maliyyə analizlərindən dəstəklənməlidir. Deməli, menecerlər və liderlər. Menecerlər və liderlər. Sizcə, axırıcı iki slaytdır, üç slayt. Sizcə, menecerlərindən, liderlərin fərqi nədə olmalıdır? Yoxsa bunlar eynidir? Liderlər hansı xüsusiyyətə malik olmalıdır yəni şirkət? Öyrədə bilmə qabiliyyəti. Menecerlər işi düzgün liderlər. Liderlər düzgün iş görür, menecerlər işi düzgün görürlər. İşi düzgün görürlər. Bu da bir yanaşmadır, yəni məşhur yanaşmalardır. Niyə lider deyilsiniz? Yəni, fərqli, liderin fərqli xüsusiyyətləri? Liderin fərqli bacarıqdır, yəni. Ola bilər ki, adı bir işçi belə, orada lider olsun. Liderliyə daha çox ağzına, xüsusilə insanların münasibətlərinin yüksək səviyyədə olmalıdır. Onları idarə etmək qabiliyyət. Bir də ekstremal hallarda qərar vermək. Bu mənzərə olmayan da bilər, yəni daha gəlib, standart formada idarə edə bilər. Amma hansısa bir ekstrem vəziyyətdə onun lideri olmalıdır, üzvə çıxır. Məsələn, 7 işçinin mənəcəri təyirəyir sənə, 7 mənəcəri də lideri təyirəyir. Aysel? Mənəcəri təyirəyir, biz bir mənəcəri təyirəyir, amma nə olur, yəni,
Yaxşı, axırıncı sual, sizcə menecer liderlər doğulur yoxsa onlar sonradan lider olur? Başqa cavab. Yox, mən də bilirəm ki, başqa cavab. Çox sağ olun. Çox detallı bir elmi təcrübə aparılır. Ola bilər onlar o qabiliyyətini kəşf eləmir. Buyurun, siz də deyin. Bəli, biz bu debatı səhərə qədər də davam eləsək, yəni fikirlər müxtəlif olacaqdır. Yəni yanaşmaları da təbii ki, müxtəlifdir. Hər kəs də doğrudur müəyyən qismində. Deməli, əsas fərqlər, yəni məşhur mənbələrdə fərqlər necə qeyd olunur? Liderlər innovativ olur daha çox, innovasiya yönlü. Menecerlər, siz qeyd elədiniz kimi, admin edirlər, bunu administrativ həyata keçirirlər. Liderlər orijinal olmağa, qeyri-adi olmağa çalışırlar. Liderlər insanlarda fokus olur, menecerlər sistem və proseslərdə fokus olur. Liderlər status quo-nu qəbul edəmir. Yəni bu indiki vəziyyəti həmişə challenge eləyir, onu həmişə yeni metodlar, yeni çıxış yolları arayır. Liderlər qeyd olunduğu kimi işləri doing the right things, bir də var doing things right. İşləri düzgün görmək menecerlər kimi, işləri düzgün işlər görmək isə liderlər kimi. Və menecerlərin gözü təkcə ay on bottom line, yəni profitdə, yəni liderlərin gözü daha uzaqda, yəni on horizonda, daha long term. Və sizdən nümunələr istəyəcəm. Məşhur şirkətlərin məşhur nümayəndələri. Məsəl üçün Ford şirkətinin rəhbəri tutalım, Henry Ford. Henry Ford. Liderdir yoxsa menecerdir? George Bush. Steve Jobs. Bill Gates. Yaxşı, tutalım. Yaxşı. Başqa məşhur menecerlər kim qeyd edə bilərsiniz? Dell şirkətinin rəhbəri. İndi bilmirəm, nə dərəcədə razı olasınız, yoxsa yox. Növbəti slaytda yəni, klassifikasiya belə verilibdir. Henry Ford, IBM şirkətinin yaradıcısı John Akers, sonra George Bush, bunlar menecerlər kimi daha çox səciyyələndirilir. Steve Jobs, Walt Disney, Ted Turner, sonra Bill Clinton, bunlar isə liderlər. Margaret Thatcher siz Liverpool nazar keçsiniz yəqin ki. Deməli Margaret Thatcher həm menecer xüsusiyyətləri çox olub onun. Yəni
daha çox menecer xüsusiyyətlər, amma eyni zamanda o strateji düşünmə qabiliyyətinə malik olun. Ən maraqlı, xoşladığım slayt bugün üçün yox. Şəkli özüm qoymuşam ki, Parable of Bamboo, yəni bambuk ağacının haqqında bir misal gətirilir və bambuk ağacını yəni yetişdirmək üçün, onu bitməsi üçün deməli, 4 il ərzində onu sulamaq lazımdır ki, o şeydən yerin altından çıxsın. 4 il ərzində gözləyirsən ki, o yerin altından çıxsın. Yəni, bu patience, yəni səbir. Amma o artıq oradan çıxandan sonra o 90 gün ərzində 60 fit 18 metr haradasa yüksəkliyə dərəcədə irəliləyir. Yəni, bu liderlər üçün bir misal gətirirlər ki, insanların inkişafına vaxt sərf eləmək heç də faydasız deyil. İnsanların nə qədər lazımdırsa, əgər o insanın kapasitisi, yəni onun qabiliyyəti varsa, onun inkişafı üçün vaxtı əsirgəməmək lazımdır. Çünki onun inkişaf, o inkişaf mərhələsində çatdıqda artıq o sizin üçün çox böyük faydalar gətirə bilər. Və bu çox, düşünürəm ki, yax, gözəl bir misaldır. Və əgər deməli, sonuncu slaytda isə mənim razılaşdığım və tövsiyə elədiyim bir deməli, quot var. Deyir, əgər siz dünyada hansısa bir dəyişikliklər görmək istəyirsinizsə, siz özünüz o dəyişiklikdən olun. Yəni, fərqi yoxdur, siz hansısa bir şirkət rəhbəri olasınız, hansısa bir universitet rəhbəri və s. Siz öz sahənizdə, öz qrupunuzda belə, yəni hansısa bir dəyişiklikləri özünüz xırda bacardığınız dəyişiklikləri eləməlisiniz ki, siz onun tövbəsini sonradan görə biləsiniz. Və bu praktikada da işləyir, yəni elə belə deyilmişdir. Biri var sözdə, bir də var əməldə sübut eləyəsən. Yəni. Sizə təşəkkür edirəm və suallarınızı qəbul eləmək istəyərdim. Əgər materiallar lazımdırsa, göndərilə bilər və mənim də kontaktlarım var, nə vaxt lazım oldu. Təkcə menecmentlə bağlıyıq, kariyera və s. məsləhətlər verə bilərəm, pulsuz. Bu əslində mənim maraq dairəmdir. Suallar var? O zaman təşəkkür edirəm, Süleyman sənə təşəkkür edirəm.